Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə dondurma reseptini bölüşmək istəyirəm. Bunun üçün 400 qram qaymaq götürürük. Baxın, belə bir şəkildə bizə peçenyələr lazım olacaq. 50 qram şəkər pudrası, vanilin bir ədəd. Bu cür marketlərdə satırlar şokoladlar və yaxud siz plitka şokolad alıb xırdalaya da bilərsiniz. Çəyirdək çıxarılmış albalı peçenyələrimizdən 3-4 ədədini götürüb, baxıb bu cür xırdalayırıq və istifadə edəcəyik. Mikserlə də çalmaq olar. Kim istəsə bu şəkildə də çala bilər. Qaymağı çaldıqdan sonra dediyimiz kimi 50 qram şəkər pudrasını və 1 vanilini əlavə edirik. Yenidən yaxşıca qarışdırırıq. Görürsünüz, bu şəkildə alınır. Peçenye hissəciklərini, şokoladları əlavə edirik, qarışdırırıq. Qarışdırırıq. Tam qarışdıqdan sonra indi qablara yığacaq. İlk əvvəl peçenyələrdən baxın bu şəkildə tərsinə düzürük. Sonra hazırladığımız qaymaq qarışığını əlavə edirik və yayırıq. Albalıları çalışırıq ki, peçenyelerin ortasına düşsün, sonra kəsəndə narahatçılıq olmasın. Sonra yenidən üzerine qaymaq qarışığından əlavə edirik və yayırıq. Üzərini hamarladıqdan sonra üst peçenyelerimizi da baxın bu şəkildə yenidən düzürük. Artıq soyuducuya qoya bilərik, daha doğrusu buzluğa. Minimum 5-6 saat buzluqda saxladıqdan sonra mən sizə yenidən servis edib göstərəcəyəm. Əziz izləyicilərimiz, dondurmaları buzluqdan çıxartdıq. Baxırsınız, bu şəkildə içliyi də düşmüşdür. Çox dadlıdır. Siz də hazırlayın, yiyin. Afiyətlə, nuş olsun. Kanalıma abunə olmağı unutmayın.